Əziz dayıcılar və dəyərli müştərilərimiz, Unikal İdeya kombi təmir üçün müştərimiz müraciət edib. Daha doğrusu kombimizin texniki baxışını keçirmək üçün yaxınlaşmışıq. Texniki baxış dedikdə kombimizdə yerləşən fan motor, yəni yanmış qazın uqarını çölə çıxardan fan motor, yuyulub təmizlənəcək, yanma kamerası, farsunkalar yuyulub təmizlənəcək. Kombimizin arxa hissəsində yerləşir. Yəni bu hissədə arxada yerləşir. Yerləşmə çəndi onun havası nizamlanacaq. Hansı ki, yerləşmə çəndinin bir tərəfində su, bir tərəfində hava olur və içində membran olur. Gördüyünüz kombi manometridir. Yəni kombi 1.5 bar təziqlə işləyir. Bu təziqin stabil saxlanması üçün yerləşmə çəndinin havası mütləq olmalıdır. İldə bir dəfə kombilərinizə texniki baxış keçirməyiniz vacibdir. Çünki ildə bir dəfə kombiyə texniki baxış keçirilənəndə həm daha ekonom işlədir kombi, həm də daha rahat işləyir. Həmsinin də usta gəlir, sökür. Əgər içərdə çöldən görünməyən hansısa yerdə sızmalar, su buraxmalar varsa, aşkar olunur, vaxtında aradan qaldırılır və qışın soyuq vaxtında siz problem yaşamırsınız. Gəlmişik, bir maraqlı faktla da rastlaşdıq. Əslində tez-tez çıxır qabağımıza. Bu dəfə çəkib qoyum istədim. Gördüyünüz kimi bu kombimizdə radiatora gediş və dönüş xətti ikisi yan-bayan olur. Bu radiatora dönüş xəttidir. Santexnik bura filtri qoyub, çox gözəl, əla qoyulmalıdır. Bu isə radiatorlara gediş xəttimizdir. Amma ustamız buna da filtri qoyub. Baxın, açdıq. Yəni, radiatorlara kombidən çıxıb gedib filtr qoyulmaq olmaz. Düzgün deyil. Ona görə də biz radiatora gediş xəttində filtri ləğv eləyəcəyik. Qayıdış xəttində olan filtri isə yuyub təmizləyib yerinə qoyacaq. Və texniki baxışımızı həyata keçirdikdən sonra kombimizi müştərimizə ideal vəziyyətdə təhvil verəcəyik. Videonun altında nömrələr, əlaqə nömrələri qeyd olunur. Kombi təmiri, kombilərin yuyulması, montaj işləri, radiatorların sökülmədən, yeddi atmosfer təzyiqlənən aparatla yuyulması xidmətlərimizdən yararlana bilərsiniz. Videonu bəyənməyi, kanalımıza abunə olmamışsa abunə olmağı da unutmayın ki, belə məlumat verici videoların ardı gəlsin.